Karaba sözündən həmişə üşənmişik, hələ uşaqlıqdan. Bu sözü müthiş bir görüntü, bir kabus izləyir. Karaba qalsın, ən ağır qarğışlardan hesab olunurdu. Karaba qalar, bir qorxunun, vahimənin müşayiət etdiyi xoşa gəlməz auranı sərgiləyirdi. Filmlərdə görmüşdük xarabalıqları, filmlərə isə qondarma deyirdilər deyə, onların göstərdiklərinə də elə qondarma görüntülərdir deyə baxıb keçərdik. Ən çox da müharibə kinolarında. Ara sıra sadəcə övladların iri şəhərlərə köç etməz səbəbindən sahibsiz qalan evlərə də xaraba qalıb deyirdilər. Bu isə o evin dünyasını dəyişən keçmiş adamlarına və ya buranı tərk etmiş indiki sahiblərinə heyfsizlənmək aspektindən belə dəyərləndirilirdi. Onu da deyirdilər ki, boş qalan evlər cəmisi bir neçə il duruş gətirə bilirlər. Sonra onların divarlarında uçuqlar əmələ gəlir və uçurlar. Evləri yaşadan daş divarları ilə yanaşı, həm də bu daş divarın hər gün duyduğu insan nəfəsiymiş. Aztv'nin hərbi proqramlar və salnamə baş redaksiyasında işləyərkən ilk dəfə xarabalığı öz gözlərimlə görmüşdüm. 1996-cı ildə Ezamiyyətdə çəkiliş apararkən Tərtərin Marquşevan indiki Şıxarx kəndində. Gördüyüm mənzərədən dəhşətə gəlmişdim. Kinolarda seyrettiğim xarabalar bunun yanında nə idi ki? Kənd başdan başa dağıdılmışdı. Erməni vandalları kəndi yandırdıqdan sonra bizim əskərlər onları qovub çıxarmışdılar buralardan. Döyüşlər zamanı atılan toplar və döyüşlərdən sonra bir neçə gün burada qərar tutan ermənilər bütün evləri yandırmışdılar. Yalnız sırayla düzülmüş uçuq yanmış divarlar qalmışdı kəndin yerində. Yaşayış yox idi. Heç mümkün də deyildi burada yaşamaq. Səngərin 5 addımlığındaydı kənd. Atəşkəsin də mütəmadi pozulduğu zamanlar idi. Amma illər sonra vətən müharibəsində cəsur əskərlərimiz torpaqlarımız azad etdikcə, xaraba qoyulmuş evlərin müthiş mənzərəsi ilə qarşılaşırdıq günbəgün. Azərbaycan əskərinin ayaq səslərinin Füzulidə, Qubadlıda, Şuşada, Ağdamda, Kəlbəcərdə eşidilməsi könlümüzü nə qədər açırdısa, 30 ilə yaxın tarixi bir dönəmdə yurd yerlərimizi belə xarabalıqlara çevrilməsi ürəyimizi bir o qədər ağrıdırdı. O evlərdə, o çöllərdə doğulan və qırılan xatirələr, şən günlər, niskilli çağlar, o evlərdən boylanan həsrət, o evlərdə yaşayan ruhlar və daha nələr. Onları xarabalıqlara çevirənsə azğınlaşmış bir qövmün təmsilçiləri idi. Onlara nə yaşayış evləri, nə məktəblər lazım imiş, nə də məscid anlamına hörmətləri varmış. Bu səbəbdən erməni qövmünün vəhşi tayfalar adlandırılması tamamilə həqiqətə uyğun bir ifadə idi. Bəs bizim unutqanlığımızın adını nə qoyaq? Hələ vətən müharibəsinin yaraları sağalmamış Qarabağ torpaqlarındakı gözlərimizi deşən xarabalıqları, düşmənçilik simptomlarını yaddan çıxarıb arxa plana atan vətəndaşlarımıza nə deyək? Qarabağla bağlı yazılıb deyilənlər internet, YouTube, sosial şəbəkələr üzərindən üzdənıraq video və paylaşımlara böyük ölçülərdə uduzursa, deməli bizim unutqanlığımız hələ də canımızda yaşayır. Əgər xaraba qalmış yurd yerlərimizə baxa-baxa bu qədər biganələşə biliriksə, o zaman tarix daha neçə dəfə təkrar olunmalıdır ki, bizlər unutqanlıq ölçülərimizi məsafələrdə saxlayaq. Nəzir Məmməd Zöhrablı, xüsus olaraq Qaynar TV üçün.